Konsentratı innovativ metodlarla emal olunacaq. Azərbaycanlar İstehsalçılar və İxracatçıları Asosiasiyasının dəstəyi ilə yaradılan müəssisənin məhsulu yerli istehsalçıların naşirəsi hazırlamasına imkan verməklə yanaşı, nar konsentratının xarici ölkələrə ixracını da təmin edəcək. Nar meyvələrin şahı sayılır. Çünki tərkibinə, müalicəvi əhəmiyyətinə, uzun müddət keyfiyyətli qalmasına görə digər meyvələrdən üstündür. Ölkəmizdə yetişdirilən nar isə dadilə seçilir. Ona görə də ixrac potensialı böyükdür. Hələ bu potensialdan tam istifadə edilmədiyindən Azərbaycan nar ixracında ilk sıralarda deyil. Amma nar növlərinin çoxluğuna görə dünyada birinci yerdədir. Bunlar həm dadı, həm də yetişmə vaxtlarına görə bir-birinə fərqlənirlər. Nar ilə məşhur olan Göyçayda bu meyvənin 67 növü yetişdirilir. Hər il məhsulun 60%-i Rusiya, Ukrayna və Gürcüstan bazarlarına çıxarılır. Digər rayonlarda da nar bağları genişləndirilir. Göranboy rayonunda 200 hektarlıq nar bağındakı məhsulların emalı üçün Qorsonlu kəndində yeni istehsal sahəsi də inşa edilir. Burada nar konsentratının istehsalı nəzərdə tutulur. Bundan da bizim yerli istehsalçılar öz nar şirələrinin hazırlanmasında və bundan başqa da nar konsentratının xarici ölkələrə ixracını təmin edəcəkdir. Məhsildə nardan alınan məhsulların daha innovativ metodlarla emalı məqsədi ilə İtalya avadanlıqları qarşıdırılır. Bu avadanlıqlar ilk dəfə evdə və məkanında Azərbaycanda qurulur. Bu emal xətləri nar konsentrat istehsalında ən son texnologiyadır. Biz Azərbaycanla əməkdaşlığa çox şadıq. Müəssisənin yaradılması 50 nəfəri mövsümü, 15 nəfəri isə daimi işlətən etməyə imkan verəcək. Gələcəkdə məhsul istehsalı artdıqca əlavə iş yerləri də açılacaq. Əvvəllər heç bir yerdə işləmirdim. Gəlmişəm, burada işimə təmin olunsam, yüksək əmək haqqı alıram. Müəssisə bir ay sonra fəaliyyətə başlayacaq, yəni nar yetişəndə. Bağlarda isə nar boldur, ona görə də müəssisənin işi də çox olacaq. Gələcəkdə Göranboy, Bərdə, Yevlax və Ağdaşlarındakı fermirlər də yetişdirdikləri narı emal üçün bu müəssisəyə təhvil verə biləcəklər. Emal sahəsində istehsal olunan nar konsentratı həm yerli istehsalçılar tərəfindən nar şirəsi istehsalında istifadə ediləcək, həm də Made in Azərbaycan brendi altında müxtəlif ölkələrə ixrac olunacaq. Konsentrat istehsalı ilə bağlı yaranan nar çiydi isə təbii nar yağının alınmasına, çiydin yerdə qalan kütləsi isə kosmetik məhsulların istehsalına və heyvan yemlərinə qatqı kimi istifadə ediləcək. Əhməd Qədiroğlu, Səbuhi İbrahimov, Güləl Qasımova xəbərlər.